Fəvqəladə hadisənin yaradılması bu qatillər deməli bizim respublikamızda və şəhərimizdə fəvqəladə hərəkətlər edirlər. Heç bir ölkədə, dünyanın heç bir deməli ölkələrində həkimə güllə, tibb idarələrinə güllə atılmağını biz eşitməmişik və görməmişik. Əhalini qırıb çatmaq, qarşısına çıxan hər şeyi söküb dağıtmaq tapşırığı almış muzlu canilər heç kimə güzəştə getmədi. Fəryadları kim eşitməsə də, ulu tanrı eşidir. Gidişinizlə bizə dünyaya necə gəlməyi öyrətdiniz. Biz sizinlə birgə doğulduq. Ad gününüz mübarək. Dirilər.